Hər vaxtınız xeyir olsun. Banu yenə efirdədir. Toyumuz var deyib gəlmişik Salyanın Pambıq kəndinə. Maşallah deyirəm, ayağımız yaman yüngüldür ay Məmməd. Özümüzlə ruzi bərəkət gətirmişik, yağış gətirmişik. Elə biz çatdıq, yağış başladı. Bu gün bir xeyir işimiz var. Salyanın Pambıq kəndindəyik. Ən əsası şəhid evində, şəhid ailəsində qonağıq. Şəhid Həmidov Əmrahın bacısı qızının bu gün xeyir işidir. Bu da bizim elə həmin kənddə, bu kənddə şəhidimizin şəklidir. Və eyni zamanda o tərəfdə də abidə hazırlayırlar. Ümumən bu kəndin şəhidləri, şəhidləri ilə bağlı belə bir abidə, bulaq hazırlanır. Yəni bu işdə əziyyəti olan hər kəsə öz adından təşəkkürümü bildirirəm. Şəhidlərimizi unutmaq olmaz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun, qazilərimizin Allah köməyi olsun. Tək ki bundan sonra elimizdən toy, düyün səsi gəlsin. Mən də sevə-sevə gəlim, çəkişimi aparım. Gəlin, gedək evə, daha yaxından ailə ilə tanış olaq. Əməlcə yağış yağır. Bölgələrimizdə havalar əməlli soyuyub. Buna bax. Bəzənib düzənib saçımı düzəldib gəlmişdim. Birazdan bu saçdan əsər əlamət qalmayacaq çünki yağışın altındayıq. Uşaqlar, bir sakit durun, bir dincəlin. Nə olub bəs sizə? Aman aman aman, maşallah. Allah hamısını, bütün balaları qorusun. Gəldik həmin evə. Orada görürsüz artıq büşdüşlər başlayıb. İçəri daxil olaq, qonaqlarımızla, ailə ilə yaxından tanış olaq. Baba, bu uşaq var. Gəl bura bir dənə. Gəl bura. Adın nədir sənin? Eltaç. Eltaç. Ə sən nə yaman uşaqsan. Sən niyə belə nadincsən? Bacın qardaşın var. Neçə bacı, neçə qardaşsınız? İki qardaş bir bacı. İki qardaş, bir bacı. Onlar da sənin kimi belə dəcəldi. Hanı bacın qardaşın hanı? Burdadır. Onlar böyle biri ərdə biri evdə. Hə, evdədir. Bir ailəlidir, bir evdədir. Sakit ol. Sənə axırda hədiyyəm olacaq. Sakit ol. Bəlkə belə alladım sakitləşsin. Gəlin görün bura. Az gözlərinə bax bunun. Maş adın? Gönçə. Gönçə. Ay, o nə qəşəng adın var. Çoxdan da bu adı eşitmirdim. Uşaqlar, sizi də xoş gördük. Sənin adın? Sübhan. Sübhan. Sən? Hüseyin. Hüseyn. Sən? Rəvan. Gəl görüm bura. Gülay. Qızlarımızı da biraz yaxından çəkək. Gülay. Necəsən ay Gülay? Yaxşıyam sağ ol. Yaxşı olasan sən? Nəzrin. Nəsin? Sən necəsən? Yaxşıyam, sağ ol. Həmişə yaxşı ol. Fidan. Fidan.